Dostlar, hamı salamlayıram. Verilişimiz davam edir. Gündəmdə olan məsələlərlə müstəqbəsə atışır. Və təbii ki, bu gündə daha önəmli məsələ var bizdə gündəmdə ki, hamı ondan danışır. O da Güney Azərbaycan İstiqralçılar Təşkilatlarının birləşmələri. Və bu haqda söhbət edəcəyik. Təbii ki, öncə qonaqlarımızı sizə tanıtıracağım. Daha sonra bunu da keçəcəyik. Dəyərli Sadıq Bəy Yıldırım, Güney Azərbaycan İstiqral Partiyasının sözü sizə. Mənim işimizdə sizi salamlayıram. Verilişinizə hoş gəlirsiniz. Sənə Şabalan bəy, çox sağ olun, dəyərli. Mən də sizi eşitirəm, salamlayıram. Və sizin vasitəsində izləyicilərimizi də salamlayıram. Dəyərli qonaqları Sayın Əjdər bəy və Sayın Aydın bəyə də salamlayıram. Saygılarımı sunuram. Buyurun. Çox sağ olun bəy. Sayın Əjdər bəy, istərsiniz sizdə soydaşlarımıza salamlaşmaq sonra. Salam bəy, çox sağ olun. Demək ki, mən də Sağ TV-nin işçilərini də sizlərə də təşəbbüsdə bulunursunuz. Təşəkkür edirəm. Bir də əziz millətimizi, Azərbaycan Türk millətini salamlayıram. Saygıdəyər Aydın bəy də, Salih bəy də buradan salamlayıram. Təşəkkür edirəm. Sağ olun bəy. Aydın bəy, sizi də salamlayıram bəy. Hoş gəlmişsiniz. Siz də buyurun, salamlaşın sonra. Hoş bulduk, sağ olun bəy. Mən də ilə dostlar təkin. Sağ TV əməkdaşlarına, sizin vasitəyilə izləyicilərə və millətimizə və çox saygıdəyər dostlarıma salam versin. Çox sağ olun. Mən öncə proqrama başlamadım öncə. Bir iki xatırlatma istəyir ki, sözləşmamız istəyir ki, bu mövzu ki, haqqında söhbət edəyəm. Bunu bizdən də sözləşmamız başqa kanalda da söhbət edəmişlər. Əlbəttə bunu nədən deyirəm? Həmin ki, bu güləb mövzunun çox danışmaq lazım, başqa kanallarda təbii danışmaq lazım, bu önəmli məsələdir. Amma onlar böyle sanmasınlar ki, məsələn, biz hər hansı bir rəqabət falan edirik. O yüzden sadəcə bilərək ki, biz daha öncədən danışmışdık bu mövzunu söhbət edirik. Amma hər halda sözləşlərimiz bizdən öncə onlarla başlayırsak, heç bir məsələsi de yox bizim üçün. Və təbii ki, günə biz sənət, Güney Azərbaycan üçün mübarizə edirik. O yüzden bizim üçün heç bir önəmli yoxdur. Bütün kanallara yani söhbət ola bilər, çünkü mühüm məsələdir. Sırasında ki, mövzumuza keçək. Sayın Əjdər bəy, istər sözündən başlayaq. Güney Azərbaycan İstiqlalçılar Birliyinin məqsədi nədir bəy? Yol xəritəsini necə izah edə bilərsiniz bəy? Buyurun. Bəy, yenidən hamınızı salamlayıram. Hər yəndə yaşayırsınız, gecəniz və gününüz aydın olsun. Bilirsiniz ki, bu birlikə yaranmasında Sayın Salih bəyin, Sayın Aydın bəyin bu və təşkilatlarının təşəbbüsü doğrudan da demək, tərifə layiqdir. Mən öz növbəmdə təşəkkür edirəm, təşkilatımın tərəfindən təşəkkür edirəm. Və bir yerə gəldi çatdıq ki, yəni bu 30 sənə içində bəylərimiz başda olmaqla biz çalışmışıq, hamı ilə doğrudan da tolerantlılıqla keçinək və Türkə layiq olaraq toleransılığı o həddə aparaq ki, hətta bizim sıralarımızda olan və yaxud demək ki, Azərbaycan Türk deyib insanlarımızı, onların demək ki, siyasi baxışlarını nəzərə almayanlara öz kənarımıza alaq, onlarına güdülü keçmək. Amma indi belə yerə gəlib, təşkil gəlib, satıb ki, biz qalib gəlib. Qalib gəlib ki, deyəndə çoxları elə bilir ki, İran adlanan yerdə şamilist işğalçı rejimi məhv edib və baş şamilistlərini Azərbaycandan çıxartmışır. Yox, bunun gecikdirici varsa, bunun demək ki, bitkisi yox. Bu Azərbaycandan parçalırsanız, millətimiz çıxardacaq, buna söz yox. Amma indi bugün Azərbaycanın güneyində Təbriz, Ərdəbil, Miyana, Zəngan, Rumiya, Əmədan, Sabə, Əraq, Boy, Meşkin, Boşaçay, buralardan millətimiz istiqlalçı kimi nəyə qatılır? Millət orada haykırır ki, demək istiqlal istəyir, özgürlük istəyir, bağımsızlıq istəyir. Və bunun demək ki, siyasi platformasını əgər tam dilə gətirmirsə, millətimiz baskı altındadır. Hər tərəfli baskı altındadır. Mən sizə deyərəm ki, Filistinlərdə əgər belə haykırı salırlar ki, İsrail gəldi, burdi, atdı, tutdu. Mən sizə söyləyərəm ki, apartheid dönəmindən də Güney Afrikadan biz Filistinlərdən qat-qat ağır Azərbaycanın güneyin üstündə baskı var. Əlbəttə bu o demək, deyir ki, başqa millətlər, bəluçlar, ərəblər deyərlər ki, yox, burada yoxdur, vardır. Bu rejimin mahiyyəti, yəni fars şamilistlərinin yaratdığı yüzdən iraq dövlətlərdə baskı ilə başlayırlar, özəlliklə millətlər. Yəni, özəlliklə Pəhləvi sülaləsinin gəlməsi Quldur Rızaxan millətləri vurmaqla başladı. Ərəbi, Bəluçi, Lori, Türki
Bunun üzerine bunların adı yok yani karması. Bunların ayrıldığı Mehmet Rıza da bu işi gördü. Humeyni hele birinci günden başladı. Yani bu Barış Havresi'nin mahiyetli milletleri bu, halkları bu. Ve bir taraftan da İran adına yerde olan o Farslardan olan bazı adamlar çıkıp dediler ki ay demokratıdır, ay insan severiz, ay kardeş millet Azerbaycan başlığı ne bileyim Çinli Araplarla kulağı değil. Belluçlar bunlar yalan sözdü. Barış Havresi'nin içinde demokrat yoktu deyip altını çizirir. Bir memlekette ki gondarma, bir memlekette ki adı gondarma, rejimleri gondarma. O gondarma üzerine memlekette ki milletler baskı altında değil, hiçbir hukukları yoktu. Orada aslında demokrasi olabilir. Siz demokrasiden tanışırsınız. Bir milletin ve milletlerin varlığını inkar edin. Birbirinizin hoşuna gelsin diye demek ki Türk adını çekmeden bile korkursunuz. Ve bu günlerde bu son 30 yılda özellikle bu harekat hüzrayına bitenden sonra not korkursunuz. Bir adlar çıkardırsın özden ki ne bileyim Azeri değil, ne bileyim nedir. Azerbaycan bakıyor bu milleti Türkiye'yi böyle sanırdı. Bu milleti Türkiye'yi tehdit edirdi. Türkiye'yi vırırdı. Ve sonra çıkardı yok ama yazın Azerbaycan'ı diye bir Azeri diye tutmadı bu işleri. Bu millet Türk milletidir. Burası Azerbaycan'dır. Burası Azerbaycan memleketidir. Burada da hakim olan Türk milletidir. Milli İstihbaratçılar Birliği ona göre ki rejim bir türlü herkesin yapmasını elini satmıyor ki onu boğa, işkence eder, tezahüze meruz boya, sessiz keser. İstihbarat Birliği, İstihbaratçılar Birliği, bu Türk Birliği buna karar verir ki açıkçasına bugün öz tavrını sergilesin. Resimleri açık ortaya koysun. İstihbaratçısan, yani Azerbaycan Türk'ünün istihbaratı isteyirsen sen açık de. Burada ne kabahat var? Burada ne utanmak var? Burada ne korku var? Bu korkular, bu taarruflar, bu Fars çabresine sorun etmek parmalıdır. Açıkçasına gözün içine baka baka. Demelisin ki ben Türk'e özgür olmalıyım. Türk'sen özgür olmalısın. Öz kimliğine kayıttınsa özgür olmalısın. Bunu milletin takılda değil. Güneyde batın altında, işkence altında bunu değil. Gelir zindanlara özü de siz bakın. İnsanlarımız, kendilerimiz, milletimiz demek güneyde halay çekerek şekillere bakın. Dünya çizinin. Halay çekerek zindana girip korkuna verirler. Erdem'in şehrinde zindanın kabağında şekil çektirirler ki ey dünya bakın biz geliriz zindana. Ve zindanlardan, hapsilerden torları tüm sesleri yok değil. Bunların ailesi, özleri sonra ne olur? Bunların işi kesilir, bunların aileleri dağılır ama yine de ben adam tanıyorum. Kes tanıyorum ki, Gözel Ziyalı tanıyorum ki, hepsi alırlar bu milli meseleye göre, evini dağıldırlar, demek ki hayat yoldaşını boşalttırırlar, cinayet sesine ve hayat yoldaşına demek ki Sıbahtan İngilaf Duvardiyası'na elçi gönderirler, uşağının elinden alırlar ama yine hemen adam dahilinden bana deyir ki, ben İDA'a demek kenarında dayanmışam, ben İDA'ıma bağlıyam, ben milliyetçiyim, ben Türk'üm. Ve burada bir şey de bize söyleyeyim. Bu milliyetçilik, bu istihbaratçılar birliğinde bir mesele var. Biz dine karşı değiliz. Kimsenin mezhebine de karşı değiliz. Değil. Ama biz dinci değiliz. İrticacı değiliz. Biz ne komünistik, ne demek ki tebevadi mübarize, ne de demek ki dinçiliği ayırır. Sen dinçiliği yaysan senden kaba orada deleh salmış demek ki şeyhler, ayetullahlar vardır. Ve çoğu dehla demek ki cizleri saklayırlar. Ben soracağım ki, ne görürsünüz bu cennetlerde? 90'lar kadar yaşı var, bir hafta ki 30 yılında belki gizlenir. Bize gelecek bu Fars şabristinin ki ruhu bunun canında getirir. Buna hükmedeceklerse dünyadan bizi tenzil edirler, azaltlığımızı alırlar. İstihbarat Birliği, İstihbaratçılar Birliği'nin yol haritası budur. Her yanında herkes dahil hariz yaşayırsa, istihbaratçılar sırasına geçmelidir. Asıl sırasına, tehlike eylemek, ay deyim ki, günler demeyin sabah böyle diyerek, üreğimde saklamışam, yok ruhumda saklamışam, evimizde koymaya gelmişim, yok inciyerler, Fars şabristleri narahat olan, gidip onları almana, onlar çok kapistiler, senden kaba, sen dizerdi, ona götür. Eğer sana demek ki, şunu edirler, ayağının altına halis alırlar, sana yemek verirler, sana trigona verirler, seni sanırlar, oturdurlar bir yerde tarım kalmasın, o ayıp ol seni, anladınlar seni. Bunlar seni geçer tanıyor. Sen ne dersen de gidip burayı anlamak siyaset işleri. İndi dövüş vaktidir, kurtuluş vaktidir, savaş vaktidir. Ve biz milletimize deriz ki sen savaşabilirsen, sen dövüşebilirsen, sen Türksen. O zamanlar ki bunlar köle idiler, bunlar demek ki bizim demek ki kaplarımızda köle mi idiler, kütüyelimiz idiler, sen savaşırdın.
və dünyanın böyük demək bölgəsinin əlində idi. Dövlətin var idi. Sən gəldirdin bu dövlətçini ki. Bunlar nə etdilər? Gəldilər, baxın görün. Tarixləri qondarma, adları qondarma, ədəbiyyatı qondarma, siyasətdə başqa yerə qaldırıldı bu harcamışları. Və demək ki, həmişə əl oyuncağı. Biz bu ülkədən gəldirdik, mübarizə aparmırıq. Amma tarix tarixində qalır. Sizi oyuncağa gətirənlər, qalırsa duranlar bəlidir bu gündə. Birisi radio televizyonuna baxanlar bilirsən ki, siz aralardan əvvəldən demək ki, həm şahsılarız, həm şeyhçiləriz. Kimlər sizi dəstəklədi? Və sizə kimi qondarma tarix yaratdılar. Gətirən Farsın, bağışlar, Türkün, Ərəbin, Bəlusun boğazına keçirdilər sizi. Qondarma dövlətdir. Diniz də qondarmadır. Nə oldu? 100 ildir bu hakimiyyəti əlizə keçir. Oğret. Mən əlimizin izniylə mən deyim ki, bu qacarlar nə qədər 100 ildir bunların qalizat deyilsin. Qacarlar nə etdilər? Qacarlar gətirdilər, məşrutəçilik gətirdilər. Özlərinə qılıç çəkdilər, amma məşrutəçilik gətirdilər. Ölü ölə Müzəffərəddin Şah o imzanı atdı o rəndəri əsərsən. Parlamentarizmi gətirdilər. Azad mətbuat var idi. Məclisdə azad nümayəndələr, millət vəkilləri var. Baxın, gedir oxuyun da birinci məclisi oxuyun. Ondan sonra çıxarın. Gətirdilər qondarma pəhləvi sülaləsini, güdüyənləri və daraşdırdılar bu millətlərin canına, demokrasi da getdi, azadlıq da getdi, mətbuat da getdi və 100 il içində gətirdi bu maşını bir yerə toxdunuz ki, terörist demək ki, günlər terörizmlə tanınırsınız. Və təzədən də hələ arzu edirlər ki, bir nostalji olaraq geri də qayıdaq. Azərbaycan Türkiyə Türkləri irəli gedir, qələtçəyə baxırlar və geri qayıdırlar, qayıtmazlar da. Kimsənin əməli, kimsənin qarnası bizim yadındadır deyil. Heç vaxt da ola bilmək. Biz millətçiyik, bəli, söylədim mən. Amma çıxırlar, millətçi dedikdə, demək ki, gedirlər aralara, demək ki, fikirləri çatırsa, onları unutmalıdırlar. Bu millətçilik, bu istiqlalçılıq, o deyil millətçilikdir, bu demokrasi nədir bilir, parlamentarizm nədir bilir və istənilir. Türkün tolerantlığı, Türkün demək ki, geniş baxışları hamısı ortadadır və biz Azərbaycanın güneyinin istiqlalını yandadan qoymuşuq. Bəylərimiz başda olmaqla millətimiz düğünləri haray-haray Türkən deyil, Azərbaycan müstəqil olsun və bir dədim çıxı var. Bizim vətənimizin bir parçası büyümüş, sərin olub, o Azərbaycanın bir parçasıdır. Biz buna qol qoymuruz. Biz buna qol qoymuruz ki, hətta ora demək ki, getdi əldən başqa yol, o Azərbaycanın qoruyətidir, o Azərbaycanın bir parçasıdır, öz dövlətimizdir. Nə təkir ki, Türkiyə Cumhuriyyəti dövləti, biz öz dövlətimiz görürük. Hakimiyyətlər biraz oyan, biraz duyan gəlib gedərlər, dövlət qalar. Azərbaycanın qüzeyində bizim öz topraqlarımız, öz millətimiz orada demək ki, can təbrik deyən əbri deyə bəyə qaburlar. Ərdəbil deyirlər. Çoxları çalışırlar ki, silsinlər məsələni, millətimizi bir-birinə yabancılaşdırsınlar. Bu parçalarının əli də burada var. Rusun da əli var, ermənin də əli var. Kimsə bunu yapa bilmək. Bir məsələni də mən söyləyim, sözü bıraxın sizə, o da budur. Mən bunu demişəm, hər zaman cinətimizdən. Bir zaman mən sol tabanda olanda Amerikaya qarşı və onun demək ki, orada təmsilçi Şahçı Rusiyanın idarəsindən qarşı, Məhəmməd Ziya qarşı normal olaraq biz silahı barizə aparırdı. Millətimizi də vurmuşdu, millətləri də vurmuşdu, cinayətlər də həddindən artırdı. Həddindən artırdı. Bugün onu bəzəyib düzəyirlər, olmadı. Və bir zaman da oldu ki, elə Amerikalılar gətirdik, yenə götürdülər, ağlaya-ağlaya apardılar. Sonralar da bu rejim də gəldi, o da bəndi. Ona da kimlər gətirdi, Madagaskarlar yandan çıxmışdı. O da bəlli. Amma bir məsələ var. Bizim Milli Hərəkat başlandı. Azərbaycanın düzeyini, Cumhuriyyət müştərinin dolu müştərinliyini əldə etdi. Savaşlı uzaqlar ki, bu hərəkatda bəyək siz söylədiniz, başqa bir kanalda da bir söhbət elədik. Bəli, biz azad bazar iqtisadiyyatı tərəfindəyik. Azad sağlam rəqabət olmalı. Bu günləri demək ki, 10 dənədə bizdən olsa, baxın görün başqa etnik qrupların 100 dənə televizyonu var. Və ona söylədim ki, daxil xaric Azərbaycanı baskı altında belə qadalası tapırlar. Niyə söylədim? Amerika bu günləri bizlə qarşılıqlı münasibət saxlamaq istəyirlər də. Misal üçün mən elə demək, hər hesabı başı bir Amerikaya gedirəm. Bir Zeydilə götürüb kaset yayılmışdı, bu quya bir dənə interneti var, orada yayılmışlardı. Biz vaxtilə silahlı gedib Amerikanı birincilərə səbirci tutmuşmuşum. İndi niyə Amerikaya gedirəm? O zaman elə icab edir. Bir Amerikalı yetkilisi vaxtilə mənəm də dedi ki, əcəb elədik 46-cı ildə gəldik Azərbaycana, şah elədik Azərbaycana qoşun zəndir, ki var başqa okuna. Üstədən üçün elə elədik, tavabı elə edik.
bu günləri qarşılıq bunun münasibəti, qarşılıq münasibət olar. Mən bir millət var qalanda. Yəni, sözümün canı budur. Bu günləri çıxıb deyirlər ki, Amerika istəmir, mən Barak olma dönəmində də demişəm. Əgər kimsə istəmirsə, baş bir duvara vurur. Bu, Azərbaycan senaryosu, bu Azərbaycan Türkiyədir. Nə may demək ki, orada qoymazlar, burada qoymazlar, dost ölkədə kim istəmədi, necə istəmədi və ya onun bunun istəyinədir. Biz millətimizin istəyinə bax. Millətimiz işgəncə altındadır, baslı altındadır. Millət və məmləkət məhv olub getdir. Yox, bu günləri kimsə çıxıb deyəcək, hələ biz bu önəmli xalq mücahidindən kimi gətirək, hələ bu şahsını kimi gətirək, gəlin Amerikada oturun, bunlarla bir danışın, İngiltərədə oturun, hey, belə söhbət yoxdur. Hər uçunun arxasında otursaqsa, Azərbaycanın istiqlalı birinci yer. Onu biz Amerikada dəfələrdə demişik, Kongresdə də demişik, hər yanda. Utanmadan, çəkinmədən, buradan qəbahət yoxdur. Yəni, dünənə kimi nə formur verdi siyasət, bu günləri siyasət bu prizmadan biz baxırız. Azərbaycan Türkünün, Azərbaycan ölkəsinin milli mənafiə prizmasından baxırıq. Dost ölkələrimizə, Türkiyə Cumhuriyyəti dövlətinə, Kuzey Kıbrıs Türk Cumhuriyyətinə, Azərbaycan dövlətinə, Qazaxıstan dövlətinə, Qırğızistan dövlətinə, qardaş cumhuriyyətlər baxırıq. Bu bizim öz millətimizdir. Yəni nə? İstiqlalçılar dedi ki, göstərir ki, sən əgər iqtisadiyyatını istəyirsən, bazarını istəyirsən, dayaq istəyirsən, o demək Türk dünyasıdır. Türk dünyası da gəlir, gün keçdikcə gəlişməlidir, genişlənir, görkəmlənir. Necə ki, Avropalıların, İngilosaksonların, İslamların, Rusların, hərənin dünyada ərəbi, ərəb birinci, ərəb dünyası necə vardırsa, Avropa birinci vardırsa, amma bizim Türk dünyası var və bağlarımız da bir-birindən çox dərindir. Və bu gün istiqlalçı davasının əsas ayağı da bu günləri millətimizdir və bu günləri arxalandırırız, hətta mənəvi arxalanmaq. Bu gün çıxı deyirlər ki, Azərbaycan Türk Cumhuriyyəti niyə sizi açıq dərslərlə bir? Çünki gün Azərbaycan Türk Cumhuriyyətinə qarşı elan vurulmamış nə işlər görüldü? Bakını deyirəm, rejimi cinayətkar çağırıq deyirəm, doldurur cahilinlə, dinci ilə, mallatı ilə, mahodiki ilə, triyək ilə, filanla, məhv eləməyə çalışır. Və bunu nə bu? Ona görə biz də bu günlər deyirik ki, bizim istiqlalımız Türk dünyasının yüksəlməsidir, güclənməsidir, Türkiyənin xeyrinədir, Türkiyə çox köməkləcək olacaq bu istiqlal, necə ki, Azərbaycanın güzəyi müstəqil olaraqdır. Türkiyədə də millətimiz bizə yardımcı olacaq və bu Türk dünyasının yaranmasında Azərbaycanın güneyinin istiqlalının gəlməsi, olması həm Azərbaycanın bütövlüyünü əldə edəcək, həm də Türk dünyasının bütövləşməsini və sisəyələməsini və demək olar ki, iqtisadiyyatda da hər bir sahədə böyük gəlişmələr olacaq. Günlər gələcəksən bizim hidrokarboni ki, demək ki, yataqları aparacaqsan, nefti aparacaqsan, qazı aparacaqsan, bazarı özü açacaqsan, amma yetim uşaq kimi Türkün başına vuracaqsan, Azərbaycanın kuzeyi nə qədər sizə əzizdirsə, Azərbaycanın güneyi də əziz olmalıdır. Bu millət də əzizdir. Ona görə ki, dözmək zorunda. Mənim millətim əziz millətdir. Mənim millətim böyük millətdir. Türk millətidir. Ona da istiqlal yaraşır. Onun xarakterində istiqlaldır. Bu bizim yolları təmizdir. Bəylərimiz də bunu bilir. Təşkilatlarımız da bilir. Və biz millətimiz, bizim hizmətimiz, millətimiz hizmətidir. Millətimiz deyil istiqlal, bizə deyil istiqlal. Və biz də çalışmalıyıq ki, onlarda biraz da önə keçək. Ondan bundan çəkinməyək. Uğurlar olsun, mən indi sizi dinləyirəm. Buyurun. Çox sağ olun, bəy. Aydın bəy, bir də zamanınızı nəzərdə olaraq həmən sözə keçirəm. Dünya Azərbaycan milli hərəkətində istiqlalçıların bilgi sizcə necə təsir bırakacaqdır? Baxın, çox sağ olun. Bayaq Əcdər bəy müşəxəs elədi ki, bizim hərəkətimizin nə qədər faydası vardı və xalqdan ortaya çıxdı, xalqın istəyinə. Məncə bu bir tarixi bir istəkdir. Mutaq bu zamanı, yəni hələ yetişməmiş idi. Diqqət edirsə, Əcdər bəy mütləqan xəbəri var, yəni özü də iştirak eləmişdir. Biz bir 15 yıldan qabaq istək orduda, yadınızda olsa, 40 nəfərə yaxın birləşmişdik ki, istiqlalçılar birliyi o zaman yaradar. Amma demək, o zaman hələ bu hərəkət nəhli deyərlər, o qədər ki, gərək istədli dəyirdi, yəni hədəflərinə çatmamışdı. Hənuz millətin içində istədilən qədər, yəni bizim istədiyimiz qədər bəlkə yerin tutmadığı için baş vermədi. Amma bugün xoşbəxtdir ki, bu hədəfə biz yetişdik və millətin Əcdər bəy dediyi təşkil istək və arzuları dilə gətirməkda təşkilatlarımızı birləşdirdik. Məncə,
Bir dənə böyük problem ki, burada var deyil, indiyənə qədər təəssüflərlə milli hərəkətin bəzi bu çıxmazları və ya bəzi bu nəcür deyərlər, milli hərəkətdə bəzən o istədiyimiz təkim qabağa getmələrin səbəbləri biz də təşkilatların və milli hərəkətdə olan insanların səslərini şəffaf olmaması idi. Yəni, gerçəkdən bilmirdik ki, biz bilirdik, ha, amma ümumi olaraq nə istəyirik, kimdən istəyirik və biləxərə stratejimiz nədir? Qarışmışdı bir-birinə. Millət də onun üçün açıqcasına şaşbaş qalmış. Misal deyirəm, birdən görürdüm ki, Xameneyyə namə yazılır, düşünün, Xameneyyə namə yazılır. Bu Xameneyyə namə yazılmaqda açıqcasına sanki milli hərəkətin bir teyfi yazılır. Yəni, milli hərəkət yazılır. Halbuki bu milli hərəkət deyil. Milli hərəkətin müxtəlif teyfləri var. Ən böyük teyfi istiqası var ki, Güney Azərbaycanda da zaten xalq onu haykırır. İran-Tehran hakimiyyətinin işqalçı və istiqlaliyyəti və qurtuluşu tək yoldur. İran hakimiyyətinin rasist bir hakimiyyətidir. Təbii ki, belə bir düşüncə Xameneyinin cinayətkar, yırtıcı və işqalçı bir hakimiyyətin lideri olaraq görür. Və bizim ekolojimizin dağılmasının, asimilə olmamızın ən böyük müsəbbi və səbəbkarının birisi də Xameneyidir. Təbii ki, milli hərəkət bunu istəmir. Bu qarışıqlıqlar var idi. Məncə, istiqlalçıların müstəqil olaraq öz səhvlərin müşəxəs eləmaqları, öz hədəflərin, istəklərin və arıqaların, yəni hansı metodlarla qabağa gedəcəklər, önə qoymaqları səhvlərdə, şəffafiyyətdə hərəkətimizin qabağına, yolun qabağını açmaqında böyük köməklik olacaq. Məncə, çox gözəl olur. Yəni, bəlli olur ki, biz nə istəyirik? İstiqlalçılar İranı işqalçı bir hakimiyyət görür. İranı biz rəsmiyyətə tanımırıq. Asimilasiyona məruz qalmış bir millət görürük özümüzü. Sömürgə altında görürük, bundan qurtulmaq istəyirik. Bir tədə təəssüflərlə dostlarımız vardır ki, hələ özləri İran adlanan zindanın çərçivəsində görürlər. Hələ özlər, rəhbərlərin Xameneyi görürlər özləri ki, mən bunları açıqcasına Azərbaycan milliyyətçisi olaraq ad verməkdə gerçəkdən çəkinirəm. Onun üçün məncə bu istiqlalçıların elanı mövcudiyyəti, milli hərəkətdə şəffafiyyəti və xalqın nə istədiyini və hansı yolu gedəcəyində böyük bir rolu olacaqdır və inanıram ki, bundan sonra milli hərəkət ırkçı və işğalçı hakimiyyətinə savaşında və mübarizə metodlarında daha da kəskin, daha da başarılı və xalq dəstəyinin dalısını alaraq daha da eləyə biləcək etkisini artırsın. Çox sağ olun, bəy. Sayın Sadıq bəy, bəs sıra, deməli, o da sıra ilə olmalısı da səsbətdədir, bəy. Sayın Sadıq bəy, bu birlikin üyələri istiqalçı siyasi təşkilatlardır. Yəni, dövlət qurulmalıdır. Nədən sadəcə istiqalçılar olmuş və ki, başqa bir sual var idi. Bir çox şeylər var, təşkilatlar var ki, özlərin buna baxmayaraq ki, performantlarda şeylər yazılmamış, istiqalçı olaraq adlanmamışlar, amma özlərin istiqalçı edilər. İstəyir bunların haqqında sözlər öz nəzərinizi qoyarsınız. Buyurun, bəy. Çox sağ olun. Mən dəyərli dostlar işarə elədiyi kimi vurgulayım ki, nədən istiqlalçı, nədən təşkilatlar, siyasi təşkilatlar? İstiqlalçı buna görə ki, bugün Azərbaycan Milli Hərəkatında sadəcə bir təfəkkür var. Dostlar, biraz könül aşağı könüllü öylədilər, başqa fikirlərində yerinin olduğu, teyblərin olduğunu dedilər. Bu hərəkətdə yoxdur. Hə, yazarlar, bilirlər, çıxır, məsələn, bir məqalə yazır, filan yazır, mən bilmirəm, federalistəm, bilmirəm, bu maddəni istəyirəm, bu maddəni istəyirəm deyənlər olur. Amma hərəkəti müqayisə edəndə, hərəkətin səsinə baxmaqla. Səs haradan gəlir? Səs xiyabandan gəlir, səs tavandan gəlir, səs meydandan gəlir. Meydanda nə deyilir? Meydanda deyilir Təbriz, Bakı, Ankara, bir sərə paslar hələ. Meydanda deyilir Azərbaycan bir olsun, mərkəzi Təbriz olsun. Meydanda bozqu tutulur. Bu bizim simgəmizdir. Bunun təbii ki, nə federalizminə, nə İranda, bilməm, 15-ci maddə ilə,
nə başqa oyunbazlıqlarla bir ilişkisi yoxdur. İstiqlal təfəkkürü yeganə hakim təfəkkürdür milli hərəkətdə. Yəni fikr olaraq milli hərəkətin teorik bazası, hədəfi açıqçasına istiqlaldır və bu da şüarlarını göstərməkdədir. Baxın, Azərbaycanda çıxır yazır ki, Güney Azərbaycan İran deyil. Yəni bu şəffaflıqdır. Ona görə deyirik ki, istiqlalçılar. Və ona görə deyirik ki, istiqlalçı təşkilatlar. Bəli, vurguladınız. Bir çox təşkilat deyir ki, bugün biz deyirik istiqlalçıyıq, amma demirik, könlümüzdədir, xalan cildədir, bibim cildədir, filanlardır. Pasların o düşmən də olsa bir şeyi var. Deyir ki, bu teyp adamlar ki, bizə gəlində belə deyirlər, başqalarına da ayrı sözlər deyirlər. Əşlər bəy də belə bir şahidlərdir. Tümbə xəlvət biləsən, mən para digər mi qınan? Onlar ki, burada bizə deyirlər istiqlalçı, sənəsə İranla noktada deyirlər ki, orada bizə de İrançıyıq da. Əbədə belə də məsələ, istiqlalçıların yanında, millətlərin yanında otura bilməli yaxı. Və ya məsələn, Kürdə gələndə Kürdü. Buna görə biz deyir ki, şəffaf, aydın və işarə elədir. Bu günə qədər olan bir belə enerji qoymuşluq birliklər üçün səməri yetişmirdi. Buna görə şəffaf hədəf olmayıbdır. Şəffaf strateji olmayıbdır. Şəffaf taktik strateji olmayıbdır. Şəffaf taktik sərgiləyə bilməzsən. Ona görə sırf istiqlalçı təşkilatlar, yəni başqa təşkilatların biz inanmırıq onların səmimiyyətinə. Yəni, heç gəlir deyir ki, baxa çıxı televizyonda deyirsin, mən istiqlalçıyam. Amma demirəm, məsələdədir. Sən dedin nə orada? Sən yalan danışırsan. Sən onu televizyonda deyirsin, istiqlalçıyam, amma sənədində deyə bilmirsən. Çünki sənəddə desən, hər yerə desən, çıxacaq və yaxanına. Sən gedib orada başqası ilə orada deyə bilməzsən ki, bu sənəd yalandır. Bildi? Başqası ilə ortalarında deyirsən, bu sənəd, sən bunu plaj qurdurdun sən özə qatır. Onu demir, ya televizyonda deyir, biz de istiqlalçıyıq. Demirik, məsləhət budur ki, demək, sən fəsifəsdən bu sözlə dedim, təzatlı nədir həll edəyək? Bunlara güvənimiz yoxdur, buna sadiq deyirlər. Dediklərində, sözlərində sadiq deyirlər, istiqlalçı deyirlər. Gördük, Sovet İttifaqı dağılmasını gördük və biz o nəsiniz ki, Azərbaycanın güneyinin istiqlalını görəcəyik. Yəni bu, hər şey göstərir ki, bizlər də bu işin uzmanıyız. Yəni, demək ki, bir dəmirci yanında işləsəydi, qızılcı yanında, indi yaxın sırqalar düzəldir. İndi 47 ildir, mən özüm də Salih bəy də, Aydın bəy də, və ya söylədiniz ki, Aydın bəy gənc görsənir, amma ömür qoyubdur. Yəni, danışanda biraz danışırsan, aralardan gəlir. Biri də belə fikir edirlər ki, bu güneydən gələnlər, kitab oxumayıblar, siyasət görməyiblər, yox, güneydən gələnlər, mən deyə bilərəm ki, ağaca bənzəyirlər ki, meyvə gətirdiyi zər başlarına illər, hər şeydən xəbəri var. Bir zamanlar Çələkidə, Naxçıvanın Çələk kəndində, Azərbaycan Cumhuriyyətində Əlvəz bəylə söhbət edirdik. Əgər kitabları harada oxuyurdunuz, Əlvəz bəy? Bizim Güneydə, İran adlanan yerdə hamımız kitab oxuyurduq. Gecə gündüz kitab oxuyurduq. Yəni, bir dəfə danışanda dedi ki, Bildurandır, hamısını oxuyurduq, 22-ci ildir, 23-cü ildir, hamısını oxumuş. Hamısını oxuyurduq və bu ona görədir ki, biz deyəndə də Farşavr ismini yaxşı tanıyırıq, yaxşı tanıyırıq. Və misal üçün, Salih bəy illərdir, bəlkə televiziyon sonrasından internet çıxış eləyir, Fars kommunistlərinin mahiyyətini hər tərəfli yazır. Aydın bəy bunu gözü ilə görür, təşkilatlardan danışanda biz gedib onları yaşamışıq. Adamlar vardır ki, bu günləri adamla demək ki, zindanda, onun evində, ailəsi ilə bir yerdə, bir kasada yeyib oturmuşuq, bir otaq tamırlığa yatmışıq və demək, cibimiz də elə demək, 5 qəpimiz, 5 qranımız olanda bir-birimizə vermişik. Bir o mənə faşist deyir. Utanmadan, çəkinmədən deyil. Gidir, radyolarda da deyil. Haqqıdır desin. Mən o fars ki, öz farsçılığını, öz mənafeyini düşünüb və bu cür çıxış edir, onu çox etiraf qoyuram. Ta ki, bizdən olan manqurda öz millətini demək ki, unudur və ya Salih bəy onun farsçasına dedir. Gedir, orada başqa cür görsədir. Görünər cürdür. Biri gəlir, deyir ki, iki il insanların ömrünü yeyir, vaxtını yeyir. Gədir, gedir, sonra deyir ki, mən özüm istiqlalçıyam, təşkilatım istiqlalçıdır. Yəni, o təşkilatım var. Nə diyorsan sən, eyni istiqlalçı bir təşkilata başçılığı edir, sən öküklə istiqlalçısan. Bu nə diyorsan, onda onlar səni yetkiləyib də. Onlar səni yetkiləyib. Amma mən söylədim, bizə tarixi bir fürsət əl verib. O da nədir? O da budur ki, bu günləri irticacılıqla fars şabrizmi bir-birinə belə qoğuşublar ki, tırnaqla ət kimi. Yəni bu günləri hər formada bu şabrizlər gələlərsə, Azərbaycan türkləri bunları tanıyırlar, və bunların demək ki, rədd olması, irticacılıqla şabınızdır. Məşhurda hərəkatına baxın, siz görəcəksiniz.
İrticacılıq və şovinizmi bir yerdə bu gün Azərbaycanlılar ölkədən çıxardacaqlar. Və bu potensial nədədir? Potensial millətdədir. Salih bəyimiz bayaq söylədilər. Bu günləri hər şey göz qabağındadır. Və mən sizə bir şey deyim ki, inanın. Və bu son 30 ildə, istər ki bu Türkiyə Cumhuriyyət Dövlətində, istər Amerikada, istər kongreslərdə, mən də Kanada'da olanda, orada bizim səfirimiz söylədi ki, dedi, ay filan gəzlər, biz gedirik bu Kanada'da siyasətçilərin yanına, bizə deyirlər, sizin Cumhuriyyət, siz Azərbaycan, bu əsr Azərbaycan o tərəf. Bunu hamı bilir. Hətta o bir cins civarı idi, Amerikada. Onu belə bizə belə göz gəlir, belə sadəcə görüşəndə dedi ki, biz bilirik ki, biz hər şeyi dəyən görə bu şumal məsələsini, kuzey məsələsi həll olduğu sonra. Belə Türkiyədə də elədi, demək ki, Azərbaycanda da elədi. Yəni bilirlər, bu varlığı hamı bilir. Bu günləri İmralıda bəbək qatili, Türkün düşmanı, Türkün qanlı düşmanı, haqı durub oradan deyəndə Mezopotamiya var idi, bunun da başında hansı etnik qrup Kürt dururdu. Bu da demək ki, bölgəyə demək ki, demokrasi gətirəcək, demokrasinin qarantısı, boş deyirsən, sən qanıcansan, sənin demək ki, gətirdiki demokrasini Ərbildə gördük, özləriniz bir-biriniz niyə idi? Asayiş yaratdınız, elə o Kürt bədbaxın dırnağını çəkir. Zorlayırdınız Ərbildə, özü-özlə qarşı çıxdı. Məsul Barzanın canını götürdü, qaçdı və sonunda istəyirdi bir oyun oynasın. Amma Türk topraqlarına əlini, ayağını uzatmaqla, Kərkükə barmağını uzadarsan, barmağın qırılar. Sən orada fürsət yarattın ki, Kərkükə mənim Türküm məcbur olsun ki, Həşədin Şəhbini oraya yolu versin. Bu Bəsli Barzanın işidir. Sən Urmiya yoxusunu görürsən. Qasımını da elə yuxular görürdü, amma qafasını bir tərəfi eşitmirdi, işləmirdi. Qasım gedirdi, oturdurdu bunda filan cinayətkar Xumeynin huzurunda. Sonra axır dəqiqə kimi Tehran rejiminə inandı, Parşavunist rejiminə. O da gəldi, buyurdu, kəlləsin hələ Avropada, şərəfkəndi də o da. Amma bu günləri Azərbaycan Türkiyə potensiyeli, gücü millətimizdir. Millət yolunu açıb, şuarlar bəllidir, istəh bəllidir. Bizim işimiz nədir? İstiqlalçılar birliki olaraq. Biz söyləyirik ki, ey Türk milləti, sənə istiqlalçılıq yaraşır, özgürlük yaraşır. Modernitədən danışırsan, demokrasidan danışırsan, azad dünyadan danışırsan, hər nədən. Bizimizdən də desən, sənin yolun istiqlalçılığınla sən bu idealara yetişə bilərsən. Sən bu yüzündüş bərbad edici siyasətin əlindən canını qurtarmalısan. Sənin ağan kimsə deyil. Nə olsun? Gedib Amerikada, dünyanın o başında, Kanada'da, Avustraliyada biz yetmişik, danışarıq. Amma onurumuzla, millətimizin adı ilə, haqları ilə, böyük kiçik xalqlar. Mən o gün bu televizyon, internet televizyonlarının birində söylədim. Vaxtıyla ağaçda yaşayan rəngli dərilər bugün dövlətləri vardır, dünya onları qəbul edir. Ya düzgə olsa İndoneziyada bir orada Doğu Timur var idi. Bugün dövləti, İndoneziyanın böyük dövləti, İslam dünyasının böyük dövlətidir. Dövləti var, dəstəklərini o Xanaogin dövlətini yarabdı. Nə olsa ki, bu Azərbaycanın güneyində keçmək, dünya xaritəsini pozar, bölgəni belə pozar. Nə oldu Yugoslavlarda, demək ki, Balkanlarda, bugünləri ən kiçik, demək ki, toplumlar dövləti vardı. 500 dolardan 50 min euroya yetişib birlik gəlirləri. Mənim demək ki, Azərbaycanın güneyində, Təbrizdə, Ərdəbildə, Urmiyədə, Miyanda, Əraşdə, Sabədə insanım 5 dolar yoxu 1 dolara möhtacdır. Gün keçdiyi zəndə onun qiyməti artır 5 min tümən. Siz baxın görür ki, 5 min, 6 min. Biliriz bu nəyin göstərgəsidir? Yəni millətin alış qabiliyyəti, o demək ki, onun zibi, onun demək ki, evindəki hər şey boşalır, gedir. Və bunlar demək ki, milyardlarla biz danışırız ki, gülürlər. Hə, kimsə oradan 90 milyard dolar yedi, kimsə 3 milyard dolar apardı. Kimsənin sağlıqları məhkəməyə 100 milyard tümən orada mənimsəmişmiş, 3 saatdan sonra qaçdı, getdi. Hə, bunlar, ya kimsə zindanda 100 milyard dolar yeyib, Əhməd İnəcadda 900 milyard deyiləri itib, nəmli olub deyirsən, bunlar hamısı. Əli qanlı, bu günləri mən deyib altını çıdıram. Bu günləri əli qanlı, işkəndəcər olmuş, son günləri vırmış evin zindanında və zindanlarda adamlar səfir olublar, siyasətçi olublar. Bu nə bilim, prezidentin deyilə birinci maviniyidir, Cahangiridir, ay o adam öldürəmdir, özləri deyirlər, işkəndəcərdir bunlar. Bu günləri, bax bu gün sizdən danışdığım dəqiqələrdə, bu cinayətkar, baş cinayətkardır, oğlu onun əlindən, əməllərin əlindən özünü öldürüb, ruhani. Gətirib bunu prezident eləyirlər. İran adlanan yerdə, Tehranda bu demək ki, 18 litri adlanan
hadisədə öğrencilerin öldürülməsini imzalayırdı. Bu günleri, bu günleri o Şəhriyar Azadlıq meydanında çıxıb deyir ki, bəli, referandum hər işi düzəldəcək. Sən prezident oldun, ne etdin ki, hazır referandum, nə referandumu? Referandum istəyirsən, onda bu yada bir günler izin verin ki, bu Təbrizdə, Ərdəbildə, bir demək ki, Miyanada Azərbaycanı görəndə referandum kesin. Gör sizi qafazla o məmləkətdən çıxardırlar ya yox. Baxın, görür. Amma məsələ buradadır. Bizim potensiyel budur ki, görürük də milletimiz istəyir ki, öz canını azad eləsin. Milletin ki, namısının demək ki, qarantisi yox. Səhiyyənin qarantisi yox. Eğitimin qarantisi yox. Demək ki, biznesinin qarantisi yox. Canının və yaşamağının bir qarantisi yoxdur. Milletin qarantisi dövlətidir. Milletin namısını dövlət qoruyar. Milletin azadlığını dövlət qoruyar. Hansı malla cığazın ki, parçabınistinin əlidir. Bu günləri deyib altın çızıram. Bugünkü irticaçı, cinayətkar, şabınist rejim, Fars şabınistinin qırcı qoludur. Hər kəs ona bir dənə zərbə vurursa, bizə hizmət verir. Geçsinlər, açırsınlar. Zibillərini özləri yıxsınlar. Hə, onda demək ki, Fars şabınistləri elə bilirdilər ki, əgər bu irtici rejimlərin qalqanadını assalar, bu onlar millətləri yesə, onlara xoş olacaq. Xeyr, onlar cinayətkardırlar. Onlar getdirər millətləri vurandan sonra adətkərdə olurlar. Rıza Quldur dövrəsindəkiləri hamısının canını axırına çıxdı. Məhəmməd Rıza da elə elədi. Amma son günündə yine çağırdı ki, ay Bəxtiyar, ay filan gəzlər, gəlin, filanın. Və bunlar da utanmazdasına yine gedirlər. Və nə oldu? İngiliz o birisi gətirmişdi, onun qulağından tutdu, yapardı, bu birisi gətirdi. Və çıxardılar bu millətə. İndi də bu işi görürlər. Və son hadisələrdə bayaq aydın bəyini söylədilər. BBC televizyonu çıxır, ha belədir, belədir desən, bu ki nədir bu mallatıcılıqları və bunun yerini də hazırlayırlar. Və yaxud Vaşingtonda, demək ki, Pəhləvizə o küçük bala hər gün soxulur, o ağıbə çıxır, belə də bu televizyonlarda bir ab-ı həva yaradırlar ki, qardaş, xarici dünya bunu istəyir də, xarici dünya istəyir. Və Amerikalılar 40 ildir bu rejimlə hesablaşma istəyirlər. Geçsin götürsün, aparsın da, əgər Madagaskarda qərar vermişlər, də qərar versin, aparsınlar. Məhəmməd Rıza kimi bir zaman aparacaqlar ki, burada, burada inqilab olar. İkiyəsi tanımayacaq. Bura Misir deyil. Burası demək ki, Liviyada deyil. Suriyada deyil. Bura belə partlayacaq şey. Belə parçalanacaq şey. Şüçabacada demək ki, götürüb yazırlar ki, keçən dəfəki inqilabın hadisələri təkrar olmadı. Sən millətin canına, namısına, həyatına qəsd edibsən. İstəyirsən ki, o adam çıxır demək ki, sabahları pasları, itilatçını, işkəncəgəri öldürməsin. Hamını adı ilə alır, sizlə tanışın, tanıyla. Bu etdiyi hadisələrində orada bir xanım söyləyirdi, İran adına yerdən yayılan bir raportajıdır. Deyirdi ki, oturmuşduq maşında, gördü biri yüzü bağlı, oradan bizə də hücum çəkir, hədələyir ağacına. Deyib baxanda gördü, aha, bizim qonşuda şu bədbax filan kəs, deyirdi, ay filan kəs, yüzü yazıb, səni tanıyırım. Və deyirdilər ki, bu sadəcə bir yerdə işləyir, millət hamını tanıyır. Və bunlar istəyirlər ki, aparalar bir yerə ki, inqilablar. Amma bunu Azərbaycanın güneyində biz istəyirik ki, yapmasınlar. Azərbaycanlılar söyləmişəm, söyləyirəm, qurtuluşçudurlar. Azərbaycanlı durub öz demək ki, zənginə qarşı, pullusuna qarşı, öz mağazaları deyib, dükkanı var, ondan sonra maşını var, evi var, ona qarşı inqilab eləməyəcək. Azərbaycan onları qurtuluşa çağırır. Deyir ki, ey Təbrizin bazarında, Ərdəbilin bazarında biznes edənlər, gedib təzdən başlıyor demək ki, Tehrana soxma, malı dövləti qoyma, sabah xalqallar kimi birini gətirərlər, özü də öldürər, malı da əlindən alarlar. Sənin milli dövlətin sənin qarantin olmalıdır. Biz komunist deyirik. Niyə? Biz millətin bəyat söylədim sizə mən. Biz istəyirik ki, bizim zənginlərimiz sələnə, Azərbaycanda varlıların sayı artar, vətəndaşımız və demək ki, soydaşımız imkanlara sahib ola. Misal üçün, mən bu günləri Kanada yaşayışını istəyirəm Azərbaycanın güneyində olsun. Biz bəyat Aydın bəyimiz söylədilər, illər qoydu bu sürgündür. Mən istəyirəm ki, Suvedilərin, İsveçlilərin demək ki, haqquqı kimin, hüquqi dövləti Azərbaycanın güneyində olsun. Nə oldu? İsveçlilərə bir gənc millətdilər. Tarixlər də qısa bir tarixdir. Onlara bu yakışır. Biz Azərbaycan türklərinə yakışmayıb. Nə oldu? Demək ki, Kroatlara yakışır, az zamanda çıxıblar da. Bizə istəmir. Niyə bizə istəmirlər? Əgər Azərbaycanın güneyinin istiqlalını istəməyən dövlətlər vardırsa, şəxslər vardırsa, onlar Azərbaycan türkünə qarşıdırlar. Nədən qorxurlar? Dünya qorxmasın. Ay, Azərbaycanlar türklər qalxarlar, nə demək ki, öz dövlətlərini yaradarlar. Vaxtı ilə o Stalinin G20
geri qalmış cinayətkar qafasına da miqayanlar ermənilər keçirdi ki, o Cüneydə Türk dövləti yaradı. Pinşəbəri hərəkatını məhv elədilər, milləti də qırdılar. Çox adam, çoxlar da deyiləcək, Pinşəbəri hərəkatında belə, belə, amma orada bir şey vardı. İsteyən də Azərbaycan Türk milləti idi və onu qırdılar. Qısası millətdən aldılar. Nə bilim, Maqadanlara, Sibirlərə qədər Azərbaycan türklərini sürgünə saldılar. Qəfələki rəhbləşlərdə qırdılar. İran adlanan yerində, yerində bir demək ki, kəltənkələlər yaşamayan yerlərə Azərbaycanlıları göndərdilər. Türkləri məhv etdilər. Adsız, sansız yaşadı bu millət. Millətdən böyük intiqam aldılar. Və hətta, hətta o deyilənləri belə şey burada filəyirlər, müsəddiq dövrü filan, hətta bilə onun dövründə də Azərbaycanlara ümumi bir bağışlama çıxartmadılar, əqvumi çıxartmadılar. Pəhləvi sülaləsinin tamam dövründə indi də. Yəni, bunlar demək ki, bu rejimlər hər tərəfli bu millətin düşmanıdırlar. Ona görə mən söyləyirəm, potansiyel millətdir. Bu potansiyel var, amma istiqlalçılar bilicinə, biz bu son günlərdə də danışırıq. Siz bizdən, bəy, siz və seyredilimizdən, seyredilərimizdən, deyirlər ki, mən Azərbaycan Türk Cumhuriyyətində də, Türkiyədə də, Kuzey Kıbrıs Türk Cumhuriyyətində adı sanı yaşasın, dəyindaşınanda, hər kəsinlə görüşəndə də və sonra millətinə, hər kəs deyir ki, Azərbaycanın güneyindən olan rəhmətli Zəhdadıdan tutmuş, Cavad Heyyətdən tutmuş, o birisilər də Fərzanədən tutmuş. Mən bu həyatını dəyişənləri deyən, amma bəziləri var həyatını dəyişməyiblər, onlar ilə gizlidə Bakıya gəlib, bizlə də xaricdə yabadsalı görüşüblər, və hamısı belə eləyib. Adamı bir həftə Zehtabi həyatını dəyişmədən Berlində məni qucağına basıb deyirdi ki, demək, ürəyimizin sözünü deyibsən. Bunu cavad heyətlədir. Biz qorxuruq. Bu rejim çox şərəfsiz millətdir. Adamı təhsil öldürmür ki, şərəfsiz et öldürür. Və millətimizin hamısı çıxıb demir ki, mən ürəyimdə federalçıyam. Mən ürəyimdə, nə bilim, xod muxtarçıyam. Hamı deyir, mən istiqlalçıyam. Və bizlərdən də qat-qat artıq bu part şabinistlərin dalıca burada sözlər deyirlər. Burada sözlər deyirlər. Özləri bəs gördü, arxalarında necə ki o əğrət dalında o balalarını daşıyar və öləndə yaylar hamısı. Bu part şabinistləri öz arxalarında, kürəklərində bu irticaçı malla rejimdə gətirdilər. Bunun günahkarı kimdir, səbəbkarı kimdir? Pəhləvi sülaləsi idi. Üniversitələri vırdı, qəzetləri vırdı, parlamanı vırdı, demokrasını vırdı. Yerində də axır, demək ki, bir dənə irticacı adam yiyən bunların əlində becərilən əmələ gəlmiş bir irticacı adam yiyən rejim qoydu. Millətimiz bu rejimdən, yəni Fars şabinisminin bu günləri göstərgəcisi olan bu rejimdən və bunun qalıntılarından imtina edir. Day bir də qayıdıb, nə bilim, kim sənlədir? Amerikanın nə işinə qalıb ki, gələ deyək ki, günləri, demək ki, o naməşru, naxələf pəhləvi sülalə. Hər kəs Azərbaycan toprağına girib, Türkün qanını tökübsə, indi yox, 200 il bundan qabaqdır. Hansı zamansa, demək ki, olsun, kuroş olsun, əhmənilər yaşa, əhamənişlər kuroş olsun, ya bilim ki, sasanlardan olsun, ya bugünkü pəhləvidən olsun. Kim Türkün qanını tökübsə, bu tarix açıqdır. O cinayətkardır, Türkə qarşıdır, millətimiz də onlara nifrət edir. Bunu bu günləri Amerika bunların üzünü ağırlaya bilməz, İngilislə ağırlaya bilməz, Amerikalıya deyir ki, İngilizləyə deyir ki, sözün varsa millətlə danış. Amma dost, düşman, nə bilir, hər kəs gəlib deməməlidir ki, yox, sən kürdün, zəncirini açırsan, silahı verirsən, millərcə trailer, onu demək ki, son model silahla demək ki, silahlandırırsan və demək ki, sabahları Urmiyəni istəyəndə onun qabağında əli boş düş, nədir duracaq dövləti olmasa? Nədir duracaq bunun qabağında? Şakakların və yaxud demək ki, birinci soyqırımı, bunlar demək ki, Fransa, İngiliz konsulluqları gözünü qabağında Urmiya və Urmiya ətrafında eləyiblər. Soyqırım 150 min türkü qırıblar. İndi bu günləri millətimiz, biz demək ki, xaricdə yaşayırıq. Hər kəsində xaricdə sosial ədaləti var, sosial ədaləti dinc görürük. Sosial rifahı görürük. Milli dövlətlərdir bu Avropada, Amerikada və bu demək külli Avropada. Hamısı milli dövlətdir. Milli dövlət olmasa, demək, millət rifah üzü görməz. Otururlar bu İran adlanan yerdədirlər. Avropa dağılır, Avropa. Avropa rifah üstə savaş apırar. Deyibirlər bu rifah 50%-i 70% olmalıdır. Mənim millətim, mənim gənclikim də dönüb Çinə baxmır ki, çox çalışırlar o Çin modelini, Şumali Koreya modelini, ya Rusiya modelini gətirələr, soxalar bu İran adlanan yerdən mənim millətimə də olmur. Millətin gözü bu tərəfədir. Millət demokrasiya, parlamentarizmə, azadlığa, qadın haqqına. Bir sözlə deyim, bunu mən söhbətini bitirim. Bizim milli istiqlal dediğimiz
Özelliklə istiqlalcılar birliği və təşkilatlarımız, Cahib başda olmaqla, Milliyor başda olmaqla bizim də təşkilat, bizim demək ki, istəklərimiz paketdir. Paketin içində nədir? Bir, Azərbaycanın güneyinin tam istiqlalıdır. Bu gündən istiqlalıdır. Bağımsız olmalıdır. Türk milləti azad olmadı. Azad olanda bu millət demək ki, səhləri, yüksəklərə qaldır. Dövləti olmayan millət, millət deyil. Millətin iradəsi, siyasi iradəsini təmsil edən onun dövlətidir. Dövləti var olmalıdır. Təcrübələr azı göstərir bizə bu son 100 ildə. İkinci, bu millət, özgür millət öz tayini, bizim topraqlarımızı bir də yapışdırmalı. Bu bizim tarixi misiyamdır. Bütün Azərbaycandır. Amma Türk kimi, niyə deyir Türk kimi? Tarixdə bizə görsənir, biz demək yırtıcı deyirik. Biz irqçı deyirik. Biz kimsənin topraqlarında gözümüz yoxdur. Ay gələcəklər, Farsı dənizə tökəcəklər. Birinci Farsı dənizi yox. Ərəb körfəzi var, Kəngən körfəzi var deyib. Haradadır? Onlar bizə möhtac olacaqlar ki, ya dənizə keçsinlər, ya xaricə çıxsınlar. Sabahları güneydən bir gün hələ topraqlardan yolları bağlansın, onu da biləcəklər. Bizim ərəbə dediyimiz nədir? Mən ərəblərə deyirəm. Siz bir gün, bir gün o nəftin kranları, şirrini bağlayın, biz də istəmirik. Biz istəmirik ki, nəfti. Bağlayın, ondan qoyub Farsın canı çıxsın. Bunu bizə böyük hizmətiniz, bizə budur ərəbdə. Bəluça deyirik, get o Sahbaharda olan, o Kirmanın aşağısında, onun, o zaman Bəlucistan aşağısındakı o gizli bəndərləri, limanları bağla. O silahdan da təhlükəlidir bu rejimə. O İspahi pasilərinin, İnqilab Qvardiyasının boğazı kəsilsin. O ki, qaldı biz Azərbaycanlara, biz də bunların demək, yollarını həm Azərbaycan Cumhuriyyətinə tərəf, Şumala tərəf, Rusa tərəf, həm də ki, demək ki, Batıya tərəf, Türkiyə tərəf bağladıq canı çıxacaq. Türkmənlər də o iş yerədir. Bu günlərinə dəmir yolları Türkmənistandan aparacaq olan elə deyil. Güney Türkmənistanda da o hərəkat vardır. Yolları kəsilir. O içində boğulsun. Cəzanı çəksinlər. Özləri yediblər. Yəni bizim paketdə istiqlalçılıq, bütövlük və orada kimsə çıxıb deyir ki, ay mənim fəhləmin, mənim karigərimin, mənim demək ki, qadınımın, mənim uşağımın bütün haqlarını özüm qorumalıyam. Dövlətimi yaratmalıyam, müstəqil olub dövlətimi yaratmalıyam. Demək ki, bayaq söylədim, mənim qadınımın, qızımın namısını, oğlanımın namısını hamısı satışa qoyulub, bir mallacığaz, bir şeyhcığaz gəlib demək ki, o onların müdafiəsi olmasın. Bunlar cinayətkardır, bunlar təcavüzkardırlar. Nədir 5 il bundan qabaqdır, neçə il bundan qabaqdır, onların bir prokuroru vardı, İnqilab Dağıstanı vardı. Çıxdı, söylədi ki, demək ki, 5 milyon qız qadın satışdadır qonşu ölkələrdə filan da. Bu gün deyiblər neçə milyon möhtac var, 20 milyon işsiz vardı. Yəni, nə iş verə bilirlər, nə aş verə bilirlər. Bizim paketdə budur. Bu millətə iş də olsa istiqlalçılar və milli dövlətimiz, müstəqil dövlətimiz verəcək. Azərbaycan ölkəsi çox zəngindir, həddindən artıq zəngindir. Özünü dolandıra da biləcək. Biri çıxıb deyir ki, sabah müstəqil olduz, nəftiz ardan gələr, darman ardan. Narahat olmaq. Biz onu da fikirləşmişik. Xəzərdə neft varsa bizim orada payımız hamıdan çoxdur. Muğanda neft varsa bizim payımız da var çoxdur. Bu Pişəvəli dönəmi deyil ki, yolları bağlayasın, millət meyvəsini də sata bilmədi. Necə ki, bu ildə elədir. Millət öz məhsulunu öyrətdi ki, məhsulu sata bilmədi, yerdə çürüdü. Bu millətə dərman da gələcək, bu millətə buğda da gələcək, dünya çox kiçilibdir. Mənim demək ki, Quzeyli yaşayan insanım, Qazaqda, Qazaqistanda yaşayan insanım bu milləti az qoymayacaq. O fikirləri başlarından çıxarsınlar. Amma əgər fikir edirlərsə ki, yığılacaqlar Tehrana, yenə də bir modern bir şey öyrədəcəklər. Bunların danışıqları çox gözəl çıxır gördük. Otururlar saatlardan deyirlər, ya daydı nə bunlar demək ki, çox düşüncəlidirlər, hər şeyi bilirlər. Hər şeyi bilirdinizsə, bənəcür oldu Allahınızı bu tora keçdiniz ki, bu günləri özünüz də o rejimin əlindən yorğanızın içinə gətirib Xomeyni demişlər. Bəni qutara bilmirsiniz? Hələ bəzi Allah çıxıb deyirlər ki, bir təəssüf edəm, deyirlər Türkiyə anladılar ki, bəli bu İrancı təşkilatlar var, bayaq bəylərimiz söylədilər. Bunların bir dənə böyük dərdi var. Təmamiyyəti ərzi İran. İran adlanan yeri topraq bütövlüyü. Harada topraq bütövlüyü? Ərəbi, Əluçi, Kürdi, demək, Azərbaycan, Türkini, Türkməni. Demək ki, yaddan çıxardırlar, bir dənə qondarma adı keçirdiblər ora. Elə bir özünə elə edər Vəhim Onzəl. Quran ayəsi. Axı dediyiniz, Quranı da bir özünün içindən çıxan, nə bilim, sizin demək ki, o ideolojilərinizdir. Onlar o sual altına aparır hələ. O demək, torpağın bir köylücü olsun, hamıya da bunu deyirlər. Amerikalılara da hamıya torpaq köylücü, xeyr. Və bir tərəfdən özləri də deyirlər ki, əgər bu günləri bir ac cana demokrasiya olsa, Tehran rejimi də deyil.
Şah dönəminin səhvini etməyəcək, qapını dır qoymayacaq. Biz əgər dır qalsa, İran adlana yer parçalanacaq, o da Azərbaycandan qorxurlar. Millətimiz istiqlal istəyir, bu istiqlal azadlıqdır, bu istiqlal aşdır, işdir və demək ki, hər tərəfli millətin eğitimini səhvləməlidir. Mənim millətimin demək ki, 3 milyondan artırı Amerikalarda, Avropalarda, Kanadalarda, Avustralyada yaşayır. Hamısı ağıllı, hamısı alim, hamısı bu günləri gəlişmiş, modern texnikaları öyrənmiş. Bunlar mən görmüşəm Amerikada, Kanadada o adı insanları. Siyasi adamlar deyirlər. Amma da istəyirəm, sabah Azərbaycan müstəqil olanda gələn demək ki, o xidmətimi Təbrizdə edəm, Ərdəbildə Muğamda edəm. Yəni deyirlər ki, sabah kim gəlib buranı dolandıracaq? Bu Azərbaycan türkünün insanları, biz onlara inanırıq. Amma biz bundan sonra, bizim demək ki, biz milli istiqlalçılar olaraq, istiqlalçılar birliği olaraq, mən əminəm. Qayıqda da, milli yolda da bir insanlar yığılıb və bu günləri bəzi adamlar çıxıb deyirlər, onlar diğerlərə çox desinlər. Biz öz yolumuzu getdik. Biz əgər 30 il bundan qabaq 5 nəfərdik, indi milyonlarcayıq, özü də gənc insandır. Gənc insandır, o dedim qalib gəlmişik. İddia oturur. Aydın bəyimiz də söylədilər, şuur güclənibdir bu günləri. Bu demək ki, kitlə deyil. Bu demək ki, kitlə deyil, bu gün yana, bu gün sönə deyil. Bunu vururlar, illər boyunu vururlar. Bayaq söylədilər bəyimizdə. Dey hərəkatından başlamayıb bu hərəkat. Azərbaycanda bu hərəkat illərdir vardır. Siz körsünüz, görmədiniz, görmək istəmədiniz. Taraqqan elədiniz, təhrik etdiniz, təhqir etdiniz, qəzetlərdə onda oturdunuz, farslar güldünüz. Bəy, siz gəncisiniz. Buranın bəzi adamları elə bilir ki, öz rejimlərinin zindanlarında qalıblar və yaxud rejimi özü opozisyonu nəmşimsələri zindanda saxlayıb, bir ortaya atır. Xatəmilərdən, ruhanilərdən filanlar. Əhməd-i Nəcad da demək ki, çıxıb milli olubdur. İrancılığın millisi. Bizlər anlamamalıyıq bunlara. Rejim ilan kimi bir şeydir. Hər dəyəqə zulmünü dəyişir. Amma bir dəfə xaricdə otururlar. Ay, bunlar pandürkistir. Onlar demək ki, valla məşğulkən. Məşğulkən o komünistlərin müzadları vardır. Elə tək bu Türkiyə damğa vırılır. Sən nə fikir edirsən? Bir dənə dedim pandürkistinə. Bir demək ki, bizim bəzi insanları qorxutdun, öz sırana çəkdin. Türkiyə ilə biz hər tərəfli çalışırıq ki, Türkiyə ilə bizim əlaqələr o qədər dərinləşsin ki, biz of deyəndə onlar ağrısın canları. Biz çalışırıq ki, Azərbaycan Cumhuriyyətində o qədər yapılanaq ki, bu dövlət bizim dövlətdir. Bunu bilirəsin, Məhəmməd Əmin Bəyrətli Uzadə gir qoyanda, Tüneyi həməcə Məhəmməd Əmin Bəyrətli Uzadənin yazılarına baxın, Cumhuriyyətə baxın. Deyə Azərbaycan dedikimizdə Arazı Mutaydır, Təbrizdir, Ərdəbildir. Ona görə də bu günləri, bu iddiamlarla, bu demək ki, oyunbazlıqlarla millətimiz allanmaz, o da millətimiz çıxır deyil. Sözün sağlıq. Haray, haray, mən Türkiyəm. Haray, haray, mən Türkiyəm. Sadəcə Azərbaycana qurban bayraq qaldırır və millətimiz bizi birləşməyə çağırır. Amma istiqlalçılar bayrağı aldığında istiqlalçı. Təşəkkür edərim. Çox sağ olun, bəy. Zamanımız nəzərdə alaraq həmən Aydın bəyə keçmək istəyirəm. Aydın bəy, bu günə qədər bildiyiniz kimi çoxlu təşkilatlar yaranmış və ya birliklər yaranmış. Amma maalesef əməldə önəmli bir addım atılmamış, yəni bir iş görməmişlər. Sizcə bunu necə dəyərləndirirsiniz? Buyurun. Valla, ən önəmlisi məncə hədəflərin müşəxəs olmamağı. İkincisi, bəzi təşkilatlarımızın və ya şəxslərimizin gerçəkdən o pluralizmlə birliğin məfhumun bilməməsi və ya daşımaması. Diqqət edin, məsələn, çağırırıq birliğə, amma deyirik ki, hamı gərək bir olsun, mən özümə bir şey çıxartmışam, hamı gərək bir olsun, amma mən deyən olsun. Bu açıqcasında birlik deyil. Birlik bir anlamda müştərək hədəf ilə olar. Pluralizmə, cəmi hərəkətlərə inanmaq ilə olar. Açıqcasında o Xümeyni əvvəldə dedi, ha, həmə bu, həm biz hətta komunistlərə də azadlıq verəcəyik. Və bu təəssüfənə gördük ki, sonu nə cür oldu? Həmə bu, həm olmur bəzi vəxtlər. Açıqcasına bir hədəfi qabağa aparmaq için o hədəfə inananlar insanlar kilitlənməsi lazım. Baxın, düşünün, bayaq dostumuzun birisi çox gözəl bir nöqtəyə işarə elədi. Bir dənə ittilaiyə yazmaq için aynı düşüncədə olmayan insanlar nə qədər zorluqlar çəkiblər. Bir dənə işqalçı, bir dənə ırçı kəlməsi, bir dənə İran adlanan və ya İran adı üzərində eləyənməmiş o təfahuma yetişək. Və bu təəssüfana elə bir cür olub ki, hamımız yığışmışıq bir yerə, vəli çünki aynı hədəfi təqib eləmədiyimiz için, düşmənimiz aynı olmadığı için
eləyənməmişik birlik, 7 şah. Onun üçün məncə də bu İstiqlalçılar Birliyinin bu adımı məncə çox müqəddəs və mühüm bir adım idi. O şəxsləri bir araya yığışıbdı ki, hətta söyləmdə və şuarları və hətta o danışıq metodolojiları, yəni kəlmələri ki, istifadə edirlər, bir-birlərinə çox yaxındılar. Yəni, bugün açıqcasına bizimlə qayıbın və ya birlik təşkilatının söyləmləri, şuarları aynıdır. Onun üçün əyyən müəffəq olmamışıq, buna xatirdir ki, bir hədəfdə olan, bir ideolojidə olan, bir amaçda olan insanlar yerinə çalışmışıq ki, o Xumeyninin o əvampəsəndanə həməba həmin qabağa aparaq və nəticəyə yetişməyək. Mən daha istəmirəm müxtəlif illətlərin ki, vizarət ittilatın içimizə nüfuz edib hərəkəti içdən bilirsiniz ki, sistema ittilatının vəzifəsi açıqcasında budur ki, ilk öncə icazə verməsin ki, bir hərəkət yaransın. Əgər bir hərəkət yaransa, onun içinə ixtilaf salsın, müvazi hərəkətlər yaransın və inşaatlar yaransın. Mən onları istəmirəm deyəm, yəni o nüxtəyə işarə eləmirəm ki, vizarət ittilatın və rejimin nəxşi nə mələdir. Bəzi o çıxarcı dövlətlərin ki, Azərbaycanın müstəqil olmağını istəmirlər, onların nəqşləri nə mələdir. Müxərrib o rüsubatı qədimi ideolojiklər və qədimi təşkilatlardan gələnlərin o rüsubatı zeynlərinin olmasını istəmirəm deyəm. İstəmirəm şəxsiyyət pərəstlik və egoizmi anladam. Məncə, ən önəmli şey, yəni daha möhtərəman edirsək və daha qol məruf elə bir dildə deyək ki, kimsə də inciməsin, həmfikir insanların bir yerə yığışmaları müvəffəq ola bilərdi ki, indi görürük, məsələn, bir sırq. İttihamının insanların bir araya yığışmaları, bir nəticə verdi ki, elə biz, nəcəl deyərlər, bunu elə bu istiqlalçılar birliyində də neçə il bundan qabaq istiqolunda gördük, Milli Şurada gördük ki, mütəəssifanə həmfikir insanların bir araya gəlməməyi balaca bir hətta nöqtələrdə də inşaatlara və işbirliyinin qabağını almaqlara səbəb olur. Amma mən bir nöqtəyə də işarə edeyim, biz bayaq dostlara da işarə elədi. Biz özümüzü tərif eləmək üçün bu birliyimizi. Açıqcasına məncə bizim hədəfimiz bəllidir. Bizim hədəfimiz İstiqlalçılar Birliyi olaraq Güney Azərbaycan Türk Cumhuriyyətini yaratmaqdır. Biz bilirik ki, kimə qarşıyıq? İrqçı, işqalçı rejimin və onun dəstəkliçilərinə qarşıyıq. Biz nə istəyirik, nə etməliyik? Açıqcasına biz millətimizi istiqlaliyyət məfkurəsi ilə silahlandırmaq istəyirik. Həqli davamızı dünyaya, ictimaiyyətinə sistematik və hərfi anlamda diplomatik şaxələr yarataraq, dinləyəcən əlbəttə işlər, diaspora hərəkətləri olub deyilə, Əjdər bəy və ya başqa dostlarımız da çoxlu işlər görürlər. Amma bu birlik amacı budur ki, daha hərfi, daha sistematik və özəl və hərfi bir şaxə yaradaraq edə bilsin ki, öz həqli səsimizi dünyaya çatdırsın. İstiqlalçı qeyri-fars millətlərlə işbirliyimizi, ırkçı sistemi, işqalçı rejimi yıxmaq üçün və müstəqil dövlətlərimizi yaratmaq üçün işbirliyinə təbii ki, daha ciddi şəkildə getmək lazımdır. Milli fəal fəallarımızı təşkilatlandırıb və sistemli və hərfəyi bir mübarizəyə hazırlamaq əmacımız vardır. Bu bir gücümüzü birləşdirərək. Təşkilatlarımız mütəxəssis şəxslər və təşkilat üzvlərindən istifadə edərək müstəqil Güney Azərbaycan Cumhuriyyətinin dövlət projəsini ortaya qoymamız lazım. Niyə? Çünki bir, dünya bilsin ki, biz kimiq və nə istəyirik. İkincisi, öz içimizdəki müxtəlif siniflər və azərbaycanlılar bilsinlər ki, biz gələcəkdə Güney Azərbaycan müstəqil dövləti yarananda amaçlarımız nədir? Bayaq Əjdər bəy milli sərmayədən danışdı. Təbiidir ki, milli sərmayəmiz bunu anlaması lazım ki, müstəqil dövlətində nə tənha sərmayəsinə zərər dəyməyəcək, bəlkə imkanlar yaradacaq ki, sirvətin daha da çox atsın, məmləkətin inkişafında və gəlişməsində payı olsun. Təbiidir, aynı zamanda işçilərimiz və başqa sınıflarımız da anlaması lazım ki, bu dövlətində
İctimai ədalət və milli bir dövlətində onun tamam həqləri, sosial həqləri qorunacaqdır və müstəqil dövlətdə daha bugünkü Cumhuriyyət İslamdakı yumurtadan təzahürat olur və ya fərq, fəlakət için görürük Cumhuriyyət İslamda nələr olur və bu şikafi təbəqatı bu mərhələyə çatıbdır ki, patlama və inficara yetişibdir, o olmayacaqdır milli dövlətimizdə. Və mən təqidəm ki, bu birliğin nəticəsində, bu iş birliği və bu planlar nəticəsində millətimiz istiqalçıları daha da yaxşı tanıyacaq, zaten tanıyır və ya Əjdər bəy də, Salih bəy də dedi ki, gerçekten bugün millət şuarlarına baxsaq, Babək qələsinə baxsaq, bir Hurdada baxsaq, 18 Avana baxsaq, açıqcasına tək bir səs vardı Güney Azərbaycanda. Hətta bizim sənətçilərimiz, gənc sənətçilərimiz belə musiqilərində açıqcasına o şeyləri səsləndirirlər ki, bizim bəzən təəssüflərlə təşkilatlarımız belə qorxur o şeyləri səsləndirsin. Mən ötəqdəm ki, bu birlik iş birliği ilə güclü bir sazmandeli ilə millətin dəstəyini də alaraq gələcəkdə ictimai etirazları, ictimai etisabları düzənləyəcək və mütməyin olun ki, millətimizə saldıranları da, millətimizə zülm edənləri də caydırıcı güc yarataraq cəzasını verəcək və icazə verməyəcək ki, xalqımıza Simitko təkin cinayətkarlar vasitəsilə və ya Qasimlu təkin canilər və terror çətələri vasitəsilə xalqımıza saldırı olsun və onları biz qoruyamayaq. Mən mütəqidəm ki, bu birlik müqəddəs, bu birlik başarılı, bu birlik bir anlamda millətimizə faydalı olacaqdır və istiqlaliyyətimizin yolunu gerçəkdən daha da şəffaflandıracaqdır. Təbiidir, mütməyin olun ki, o bizi təşkilatlar da bu şəffafiyyəti, bu ciddiyyəti və bu əməli işləri görəndə təbiidir ki, həm təşkilatların ad tavanı, həm də ki, xalqdan gələn istəklər onları da bu yola çəkəcəkdir ki, gerçəkdən, yəni bu dediğimiz təkin, ürəkdə tamam istiqlala inanırlar, amma planda və platformda da inanaraq, bizə qatılaraq xalqımızın özgürlüyünə, rifahına və müstəqil dövlətinə çatdıraq. Buyurun. Çox sağ olun. Bəli, zamanınızı nəzərdə alaraq, həmən Sayın Salih bəyə getmək istəyirəm. Sayın Salih bəy, İstiqlalçılar Birliyinin idarəçiliyi haqqında istəyirəm, sizdən eşidəm və təşkilatların məsuliyyətləri hansı formada yetişdiriləcək və toplantı kongrələri necə olacaq və eyni yeni təşkilatlar necə qatıla biləcək? İstərdim, qısa da olmuş olsa, zamanınızı nəzərdə alaraq bunlara bir açıqlayasınız. Buyurun, bəy. Çox sağ olun. Mənə əvvəl buyurun, nə qədər zamanımız var və ona görə tənzimləyim. Zamanımız varmı ki, bəlkə də yoxsa... Təqribən 12 dəqiqə zamanımız var, bəy. Okey, mən çalışarım o zaman, şimdi onu yeşunlaşdırım. Birincisi, Güney Azərbaycan İstiqlalçılar Birliyinin təbii ki, sistemi özü ki, bu üç təşkilat aylar müzakirəsinin nəticəsində demək bəlirlənib, platform əsasında hərəkət edir və idarəçiliyi başqanlıq formasındadır. Bugün bunun başqanı, yəni burada olan təşkilatların siyasi təşkil, istisqalçı təşkilatların rəhbərləri təbii ki, birliyin də başqanı ola bilər. İndi bu bu baxımdan da bugün cəbhənin başqanı Sayın Əjdər bəydir. Birliyin, Güney Azərbaycan İstiqlalçılar Birliyinin başqanı və qurultay və toplantıları üçün təbii ki, ən yaxında planlayırıq ki, bir üz-üzə toplantıda olsun bu təşkilatlar arasında məsuliyyətlər bəlirlənsin. Yəni, başqa məsuliyyətə fəqət başqanlıq deyil, bunun beynəlxalq əlaqələr məsuliyyəti vardır, media məsuliyyəti vardır, mali məsuliyyəti vardır. Hər türlü bunun şahidi və başqa texniki məsələlərin tənzimlənməsi üçün təbii ki, məsuliyyət qəbul olunmalıdır. Təşkilatlar mövcud olan təşkilatların işbirliyi ilə bunlar bölünür. Təşkilatlar bərabər hüquqludur.
birlik təşkilatların iç məsələsində dəxaləti yoxdur. Yəni hər təşkilat özlüyündə müstəqildir. Öz orqanizatorluğunu, təşkilatı, irtibatlarını, təşkilatı fəaliyyətlərini də bilir ki, özü davam edir. Eyni zamanda ki, bir birliyin içindədir. Birlik bunlara müdaxilə eləmir. Məsələn ki, bunu elə, onu eləmək, ya məsələn, bu nümayəndən kimdir, o nümayəndən kimdir, biz bir yarım açıq təşkilat kimi fəaliyyət edir. Yəni, yurt dışında açıq formada və böyük hissəmiz ki, Güney Azərbaycanda da hər təşkilatın tavanı əsasən minlər, milyonlar insan Güney Azərbaycanda da minlərcə həvadarı vardır hər qurğun. Təbiidir ki, orada da gizli formada fəaliyyət elədiyi üçün cəbhə bu təşkilatların ilk məsələlərində müdaxilə, bu təşkilatların ilk məsələsində müdaxilə eləmir. Bunlar hər təşkilat özü öz demək sistemini, öz bağımsızlığını qorumaqdadır. Eyni zamanda və bərabər hüquqlu olaraq bu demək Güney Azərbaycan İstiqlalçılar Birliyində iş birliyi yürütməkdədir. Bunun texniki yönləri təbii ki, daha tartışılaraq, danışılaraq və iqna məsələsində, yəni səs çoxluğu şey deyil də ki, o özü bir yoldur əlbəttə demokratik bir zanda. Əsasında Aydın bəy də belə bir məsələyə işarə elədi. Burada çün bu təşkilatlar eyni hədəfli olduğu üçün, eyni düşüncəli olduğu üçün işlər daha kolaylaşır. Yəni bir söz hesab edin ki, mən burada bizə rahatlığa çıxım. Biz məsələn indiyə kimi təşkilatlar arası biz bəyanatlar vermişik. Məsələn bizə gözü təklif edilmişik, bəyanatı siz yazın. Biz yazmışıq, bir bəyanat vermişik, gedib dolanıb gəlmişik, görmüşük ki, tərzinə bir şey çıxıbdır. Yəni bu bəyanat belə əcaib bir forma tapıbdır və buna da həftələr sürüb, ha? Məsələn, azı bir iki həftə sürübdür. Məsələn, deyək ki, istiqlal sözü deyilməsin və ya işgal sözü deyilməsin, orada min dənə dərədən çıxılıb, apartheid sözü işlənilir, bilməm nə, diktator, terrorist filan, hamısı işlənilir, bunlar İrançı deyirlər. Yəni, dövlətçi, rejimçi deyirlər, dövlətə müxalifdir, amma istiqlal sözünü deyə bilmirlər. Bunlar, amma indi bu birliyin içində o qədər tez nəticə biz vara bilirik ki, çünki eyni düşüncədə olduğumuz üçün bir dənə bəyanat hər hansı bir təşkilatın üzərinə qoyulur ki, ya alır ki, məsələn, bir bəyanat hazırlasın, görürsünüz ki, tam-tamına o birisi təşkilatların qəbulur. Çünki eyni düşüncədə, eyni sözlər çıxır ortalığa, eyni şüarlar verilir və bu işi qolaylaşdırır, rahatlaşdırır. Ona görə iqna burada hamı eyni şeydə olduğu üçün iqna əsasında planlar tökülür, taktik stratejisi belirlənir birliyin və ona görə də fəaliyyətə. Bunun əlbəttə platform hazırdır. Bu ilk nizamnaməsi də, yəni Güney Azərbaycan İstiqlalçılar Birliyinin ilk nizamnaməsi də hazırlanandan sonra o siyasi platformla iş nizamnaməsi birlikdə millətə də sunulacaqdır, hər kəsin bilgisi üçün sunulacaqdır. Ki bura təbii ki, üzv olmaq istəyən təşkilatlar onun əsasında başvuruda olacaqlar. Buna platformada nəzərdə alınan və danışıqlarda anlaşdığımız budur ki, təşkilatlar sırf, yəni aydın, açıqcasına istiqlaliyyəti məqsəd olaraq təşkilatlarını elan elədikdən sonra cibhənin birliyin, Güney Azərbaycan İstiqlalçılar Birliyinin platform və ilk nizamnaməsini qəbul elədikləri halda başvuruda buluna bilərlər və başvuruda olduqda bunlar baxıldı, gördü ki, həqiqətən də dedikləri kimindirsə, təbii ki, bu birliyə üzv ola bilərlər. Birlik üzvlərinin bütün o anlaşılan platformaya həmişə sadiq qalması əsas məsələdir. Bunu çiğniyən, pozan, yəni hətta pozacaq hərəkətlərdən uzaq durulmalıdır. Birlik üzvlərinə burada birlik Güney Azərbaycan İstiqlalçılar Birliyi üzvlərinin hər hansı birinə bir saldırı, bütün üzvlərə saldırı kimi dəyərləndirib və hamılıqda ona reaksiya göstərilmədi. Bu hər hansı tərəfdən olursa olsun. Yəni ki, bu bir bütün kimin
hərəkət etməlidir. Eyni halda ki, təşkilatların öz bağımsızlıqları, öz istiqlaliyyətləri öz yerindədir, birlik onlarda müdaxilə eləmək, amma eyni halda da bir bütün kimi hərəkət etməkdədir ki, yeri gələndə bir yumruğa çevrilib, yəni bir yumruq kimi düşmənin kəlləsinə yendirilə bilsin. O yüzden de Güney Azərbaycan İstiqlalçılar Birliği'nin platformuna dayalı desek, bizim bugüne kadar anladığımız, danıştığımız, anlaştığımız ve bugünden sonraki elbette kurultaylara geldi, kurultayların hakkında diyeyim ki, ona dəqiq bir ildən mi, iki ildən mi olacak, ona hələlik dəqiq bir anlaşma, yani aramızda dəqiqləşdirilməyibdir. O da yəqin ki, ilk görüşümüzdə o da belirlenecek, yani birinci kurultayda. Ondan sonra təbii ki, daha şeffaf formasında orada alınan kararlar əsasında kurultayları, toplantıları indi olabilsin ki, kurultay arası toplantıları da olsun. Bunları geçirmeye ve bunun elbette mali meselelerini temin etmeye çaba gösterip ve bu birliği ümumi Azərbaycan Milli Hərəkətinin, yəni ümumi dediyimizdə Azərbaycan Milli Hərəkəti ümumiyyət istiqlalçıdır. Umum istiqlalçıların bir çatır çadı altına toplayaraq demək Azərbaycan Milli Hərəkatını məqsədə yaxınlaşdırmağa və istiqlaliyyətə götürməyə çabalarını devam edəcəkdir. Bu yolda bütün silahdaşlara uğurlar, işimiz təbii ki, daha çox deyəni yani bizim indi dedi ki, məsuliyyətimiz daha da artmışdır və bütün millətçilərə, istiqlalçılara müraciət edərək deyirik ki, bu təşkilatlara üyə olaraq, birliyə dəstək olaraq, birliyə qatılaraq veya yeni təşkilatlar qurub təşkilat formasında gəlib birliyə qatılaraq birliyimizə, gücümüzə güc qatıb və Azərbaycan Milli Hərəkatını bu çətin günlərində bu ağır davada dəstək olub və istiqlaliyyətə doğru yardımlarını əsir cəməsinlər. Sağ olun, mən zənn edirəm ki, zamanı da nəzərdə tutmuş oldum. Buyurun. Çox sağ olun Sayın Salih Bey. Gəlli Əcdən Bey və Aydın Bey, əgər istərsiniz artırıcı bir şey varsa, 2 dəqiqə zaman varımızdır. Buyurun, sonra yavaş yavaş sağlayacağım. Aydın Bey, buyurun. Çox sağ olun dostlar, bütün sözləri dedilər. Mən fəqət təşəkkür edirəm mücəddədən Sağ TV-nin əməkdaşlarına ki, belə bir demokratik atmosfer yaradırlar ki, müxtəlif düşüncədə və xüsusən istiqlalçılar gəlib burada öz sözlərini xalqa anlatsınlar öz düşüncələri. Çox sağ olun, var olun. Çox sağ olun sizlər. Sayın Əcdər Bey, buyurun sizlər. Bəli, mən öz növbəmdə də demək ki, Sal TV-nin yaranması böyük bir gözəl hadisə idi. Dostlarımız da buna böyük demək ki, əmək qoyurlar, zəhmət çəkirlər və canfişanlıq edirlər. Son illərdə yaranan o blokadanı sındırırlar. Başqa bizim demək ki, soydaşlarımız da yine çalışırlar televizyonlarda demək ki, faal olsunlar. Yeni demək ki, modern texnikanı bizim milli hərəkatımızın hizmətinə çəksinlər. Ona görə də mən sizə özəlliklə sizi büyünleri, bu genç insanlarımızı bu arada görende çok sevinirim ki, hərəkatımız daxildən gənclərlə başlanır. Bu xarici ölkələrdə gənclər ona sahib çıxırlar. Gələcəyimiz işıqdır, istiqlalımız sözsüzdür, Azərbaycan güneyi müstəqil olacaq. Mən əminəm ki, bizim bugünkü gənc nəsil sabahları o dövlətin başında duracaqlar və yolumuz düz yoldur. Hamımızın yolu düz yoldur. Demək ki, Türk milləti bu dönem demək ki, bütün çətinliklərə rağmen öz haqlı haqqına yetişəcək. Təşəkkür edirəm. Çox sağ olun və biz də sizlərə bu birliyi təbrik edirik, uğurlar deyirik inşallah. Millətimiz üçün və özəlliklə Güney Azərbaycan üçün uğur gətirsin inşallah. Çox sağ olun. Sizlərlə sağollaşıram və dəyərli soydaşlar, bugünkü verilişimiz də burada başa çatdı. Sağ olun, salamat qalın.